Məkan məhdud məsuliyyətli müəssisədən şikayətçi olan bir qrup vətəndaş bu gün Prezident Administrasiyası önündə etiraz aksiyası keçiriblər. Onlar bildirirlər ki, özünü həmin müəssisənin təchizatçısı kimi təqdim edən Fuad Bayramov adlı şəxs onların külli miqdarda pulunu mənimsəyib. Tərəddüdsuzluqla qarşılaşmış vətəndaşlar ölkə başçısından bu məsələnin həlli üçün kömək istəyirlər. Mən ixtisaslı iqtisadçıyam, özüm bir sıra dövlət qurumlarında çalışmışam. Axırıncı iş yerim İqtisadiyyat Nazirliyinin Təmişəri Açıq Həmdar Cəmiyyəti olub. Ondan əvvəl Mərkəzi Bankda çalışmışam, İpoteka Fondunda, Almaniyada çalışmışam, BMT-nin sənayenin inkişafı proqramının milli ekspertiyəm, resurslarının istifadə üzrə. Və burada arxamızda toplaşan insanlar kifayət belə deyim, ziyalı insanlardır və onların hər biri həkimi də var, müəllimi də var, tikinti üzrə mütəxəssisi də var, hüquqşünası da var. Yəni bu insanlar kifayət qədər ciddi insanlardır və bu insanlar özünə etdiklərini bilirlər. Deməli, bizim ümumi tanışların köməyi ilə, şəxsən mənim 2016-cı ildə tanış olduğum, bəzilərinin 10 il əvvəl tanış olduğu Bayramov Fuad Sabir oğluna özünü məhkam məhdud məsuliyyətli müəssisənin təchizatçısı olduğunu təqdim etmiş və biz ona ümumilikdə 9 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində pul vermişik. Bu vəsait 2017-ci dekabr ayından 2018-ci fevral ayına qədər verilmişdir. Bundan əvvəl də təbii ki, bəzi işlər olmuş, məbləğ çox kiçik olmuşdur, amma yekun kiçik, böyük məbləğ deməli, ümumilikdə 9 milyon Amerika Birləşmiş Ştatları dollar olmuşdur. Biz buna niyə görə vermişik? Çünki bu şəxsin 2 dənə şərtimiz var idi. Bu məsələdə qoyulan vəsaitləri o bizi inandırdı ki, halal işlərə sərf olunacaq və dövlət qarşısında olan bütün öhdəliklər, vergiləri deyə dövlətə ödəniləcək bütün məbləğlər maksimum belə deyim də tam düzgün şəkildə ödəniləcəkdir. Şəxsən mən 6 ay bu araşdırma apardıqdan sonra Fuadın məkanla hansısa əlaqələrini dəqiqləşdirdikdən sonra, bəzi sənədlərə baxdıqdan sonra öz vəsaitlərimizi ona etibar etməyə başladıq. Əvvəl məbləğlər kiçik olur. Sonradan etibar qazanıldıqdan sonra, bəzi araşdırma işləri aparıldıqdan sonra biz vəsaitimizi etibar etməyə başladıq. Bəzilərimiz öz bu etibar o qədər yüksək oldu ki, öz evlərini, maşınlarını satmalı oldu. Yəni belə deyə satdığı halda o vəsaiti etibar eləyə oldu. Xülasə bu məbləğ verildi. Və Fuad bunları Məkan MMM-in 18 fərqli obyektdə binaların tikintisini qeyd edərək bizdən vəsaitləri alırdı. Kifayət qədər ciddi, səlahiyyətli şəxslərin adları çəkilirdi və bu adlar çəkildikdə biz də araşdırırdıq və biz də bu yəni, şəxslərin həqiqətən də mövcud olduğunu və bu işlərin apaldığını müəyyən edirik. Daha sonradan Prezident aparatının rəsmi olaraq yəni, təqdim etdiyi siyahıda Məkan MMM-in digər Azərbaycan vətəndaşları tərəfinə zərər verən şirkət olduğunu yəni biləndən sonra biz daha da əmin olduq ki, bəli, bu şirkət həqiqətən də bizə zərər vurmuş şirkətdir. Və bizim şəxsən mən 2018-ci bu hadisə baş verdikdən sonra 2018-ci ildən bu məsələ ilə bağlı cənab prezidentə, birinci vitse prezidentə, baş prokurorluğa, Daxili İşlər Nazirliyinə, Ombudsmana digər nə qurumlar varsa, bütün qurumlara müraciət etdim. Amma çox təəssüf ki, deməli, 1 aprel tarixinə qədər, 2019-cu il tarixinə qədər heç bir səs çıxmadı. Şəxsən mən və Xusan və digər 12-yə yaxın zərər çəkmiş şəxslər var idi orada və bu kütləvi müraciətimizi, siyahı verdi, imzalı siyahı, müraciətimizi gördükdən sonra Prezident aparatında Fuad Ələsgərovun yəni, rəhbərlik etdiyi şöbə bizim sənədləri, bizə sənədləri götürdü, qeydiyyat aldı və 4 aprel 2019-cu il tarixində Baş Prokurorluğa və Daxili İşlər Nazirinə getməyimizi bizdən xahiş etdi. Biz 50 nəfərə yaxın şəxslə 4 aprel tarixində Baş Prokurorluğa getdik, onlardan məsələnin nə yerdə olduğunu öyrənməyə çalışdıq. Onlar bizi təxminən 10 nəfərlik heyətlə Kamal Qılıcov özü şəxsən qəbul etdi və bu məsələnin bir həftə ərzində həll olunacağını xahiş etdi. Biz təbii ki, pulumuzu şəxsən mən, Azər, Pərviz və digər şəxslər bu pulu Fuada verib. Bu pulu biz elə-belə verməmişik, inanıb vermişik. Amma biz bilirdik ki, pulu vermişik məkan şirkətinə. Və bizim tələbimiz əslində indi bu bizim belə deyim təkidlərdən, belə deyək, qurumlara çox sıx müraciətlərimizdən sonra ev dustaqlığında olan Fuad Bayramov, deməli, deyilənə görə həbs olundu, ev dustaqlığının vaxtı çatmamış və o Kürdəxanaya göndərildi. Təbii ki, bundan əvvəl də Fuad Bayramov bir epizod üzrə həbs olunmuşdur. Baxmayaraq ki, kifayət qədər burada olan şəxsən əksəriyyəti müraciət eləmişdi bütün qurumlara, amma heç bir münasibət bildirilmirdi. Dövlət qurumlarına gedişimizdən sonra bu məsələ aktivləşdi və vəziyyətin gərgin olduğunu görərək o həbs olundu.
Bizim yəni sözümüz cənab prezidentə və birinci vitse prezident Mehriban xanım Əliyevayadır. Biz dövlətimizin daxili və xarici siyasətini daim dəstəkləmişik. Mən şəxsən özüm ölkə daxilində və ruh xaricində olan bütün tədbirlərdə Azərbaycan adı layiqincə təmsil etməyi özüm üçün şərəf bilmişəm. Burada həkim yoldaşlarımız var, burada elm yoldaşlarımız, təhsil işçilərimiz var. Bütün bu yoldaşlar dövlətin siyasətinin arxasında durub və biz çox fəxr edirik ki, xüsusilə son zamanlar cənab prezidentin yürütdüyü bu sosial siyasət insanların rifahının yüksəlməsinə, eyni zamanda insanların Azərbaycanca günü-gündən inkişaf etməsinə səbəb olur. Bizim müraciətimiz cənab prezidentədir. Cənab prezident, hörmətli birinci vitse prezident Mehriban xanım Əliyeva, bizim sizdən başqa sözümüzü deyəcək bir nəfər yoxdur. Faktlar sübut edir ki, bu şəxslərin məkan, məhdud məsuliyyətin məsələnin arxasında kifayət qədər böyük güc qurur. Biz bu gücün təbii ki, sizin göstərişinizlə, sizin dəstəyinizlə bu məsələlərin öz həlli tapacağına inanırıq və biz çox istərdik ki, kiçik bir, bizim yəni, təxminən 100-ə yaxın zərər çəkmişimiz var. Mənim burada qohumlarım var, qardaşlarım var, bir yerdə oxuduğum yoldaşlar var, uşaqlıq dostlarım var, burada analarımız, bacılarımız var, bunlar hamısı ağlar qaldı. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.